Günahsevenin aziz ve hürmetli izleyicilere hamınızı bir daha hoş gördük, selam edirəm. Əzizləyicilər, bugün 19 Esfendi 1401-ci il, bərabərdir 10 Mart 2023-cü il, körpü programında siz əzizlərin xidmətindəyik. Əzizləyicilər, hər həftə olduğu kimi mən və dəyərli həmkarım, Sayın Doktor Məhsi xanım Mehdili fərqli bir mövzu ilə siz əzizlərin xidmətindəyik, dəyərli qonaqlarımız olur, ancaq bu hafta qonaq deyil, əsas bu programın sahibi və yəsi Sayın Profesör Doktor Nəsib Nəsibli Hoca ilə bərabər son bir ayda danışdığımız Güney Azərbaycanda məsələ dövlətsizlik məsələsi də onu danışacağıq. Əlbəttə Sayın Profesör Doktor Nəsib Nəsibli Hocamız sizlərə tanınmış bir simadır, mənim deməyə gərək yoxdur. Həm bütöv Azərbaycan, həm Türk dünyasının önəmli simalarındandır. Fəqət bilirəm ki, nə zaman söhbət Güney Azərbaycan olunca Nəsib Hocamın ayrı bir təəssübü və ayrı bir sevgisi hər zaman söhbətlərində və yorumlarında qatılmış olur. Mən bundan çox vaxtınızı almıram. İstərdim həm Nəsib Hocam, həm Məhsi xanım sizlərlə salamlaşsın. Daha sonra mövzumuz ki, məsələ dövlətsizlik məsələsidir, onunla devam edək. Nəsib Hocam, hoş gördük sizə. Hoş gördük. Məhsi xanımı da salam olsun. Bizim izləyicilərimizi də sizin vasitənizlə salamlamaq istəyirəm. Əlbəttə ki, bizim orada döyüşən, vuruşan, hərəkətdə olan insanlarımız bizim başımızın tacıdır və onlara da xüsusi salam göndərməyə özümə borc bilirəm. Salam olsun hər kəs. Çox sağ olun Nəsib Hocam. Məhsi xanım, hoş gördük. Hoş gördük əziz izləyicilərimiz, qiymətli Nəsib hocam və dəyərli Kərim hocam. Arzu edirəm ki, çox yaxşı olasınız. Siz bilirsiniz ki, hər dəfə Nəsib hocam bizim qonağımız deyil, Kərim bəyin də buyurduğu kimi programın sahibidirlər. Bizə qatıldıqlarında həqiqətən mən ayrı bir qurur duyaram ki, bu gözəl vaxtı Nəsib hocam kimi dəyərli bir həm Türk dünyası siması sizin dediyiniz kimi, həm də mənə görə Güney Azərbaycan üçün çox ayrıcalıqlı və ayrı bir dəyərdir Nəsib hocam. Onun üçün onunla bu proqramı paylaşmaq açıqçası məni hər zaman qururlandırır və daha çox susuram, öyrənməyə çalışıram. Sağ olun, Məhsa xanım. Sağ olun, mövzu nəsli mövzusu deyil. Çox ciddi bugün danışacaq, müzakirə eləyəcəyimiz məsələlər var. Gəlin, məncə dövlətçilikdə hocam bölürəm, amma insanın da qiymətini bilmək, insanının qiymətini bilmək özü bir dövlətçilik anlayışının bir parçasıdır. Bir dəyərini bilmək də özü bir dövlətçilik anlayışının parçasıdır. Onun üçün sizlər bizim üçün, siz özəlliklə çox dəyərli və önəmlisiniz. Sizin fəaliyyətlərinizi nə qədər Güney Azərbaycan məsələsində həssas olduğunuzu, həssasiyyətinizi, sevginizi mən gördüyüm üçün bu haqqı hər zaman əda edərəm və çox da xoşdur ki, sizinlə bu gözəl proqramı paylaşırıq. Var olasın. Təşəkkür edirəm. Çox sağ olun. Nəsib hocam, mən bu yüksək lisans, ya fəvq lisans Tehran'da oxuduğumuz zaman o zaman bir hocamız var idi. Özü əslən Xurasanlı idi, bir tərəfdə Türkmən idi. Mənlə ki, tanışdı bu Təbrizliyəm, Güney Azərbaycanla filan Beyman və tabi düşüncələrimlə tanışdıqdan sonra bu mən Güney Azərbaycan terimi filan istifadə elədim. Dedi ki, onun dediğini deyirəm, çara farsadır. Dedi, Beqoğlu siz Təbrizlər iki Yahudi bir araya gəlsə şirkət qurar, iki Türk bir araya gəlsə dövlət qurar. Və bu sözü heç bir zaman o hocamızın yadından çıxmaz. Əlbəttə bunu yaygın bir söhbətdir. Elə Türkiyədə də mən eşitmişəm, Təbrizdə də deyilər və ya Quzey Azərbaycanda da kəsim vardır. Ancaq biz son, əlbəttə bir aydan da çoxdur, bir ay yarımdır ki, məqsəd bunu çalışırıq ki, bugün İrandakı ümumiyyətlə, yəni İranın bugün o 1.648.195 kilometrəsinin haradaysa hər yerində türklərin bir izi vardır, yaklaşık az ya çox. Amma ümumiyyətlə İrandakı türklərdən söhbət edəndə birinci sıraya ağla Güney Azərbaycan gəlir, daha sonra Güney Türkmənistan gəlir, bəlkə daha sonra Qaşqay türkləri və o sayrə. Amma Güney Azərbaycan nəinki daha önəmlidir, yəni sayı etibarilən, coğrafi etibarilən o mənada qəst edirəm. İndi biz son bir ay yarımdır Güney Azərbaycanda məsələ dövlətsizlik məsələsidir, bunu danışırıq.
Bu istər federal çərçivəsində baxaq, istər bu gün misal üçün İranda o bəzi İran türkçüləri dırnaq arası deyim ki, deyirlər tamamen iktidara türkçülər olmasıyla gərəkir. Bir də Güney Azərbaycanın müstəqilliyi məsələsi. Hər halükarda bir ortaq söhbət var, o da türkçülərin yönətində olmaması. Bunu tartışırıq son bir ay yarımda. Amma ondan əvvəl bir də gündəm məsələləri də danışırıq ki, başda Güney Azərbaycan və bütün Azərbaycan olmaqla türk dünyasında və bölgədəki gündəm məsələlər danışırıq və daha sonra o mövzuya geçiş yapırıq. Dəyərli, belə deyək, sizə də qonaq demək olmaz, ustadımızdan bağlı. İndi hocam, bu dövlətsizlik məsələsini əlbəttə ki danışacağıq və bu gündəm məsələlərdə xüsusi ilə İran-Azərbaycan ilişkilərinin son aşamalarını, haraya gəldiyini biz sizdən duymaq istəyirik. Sonuçta siz İranı da ən yaxşı bilən həm akademisyenlərdən, həm siyasətçilərdən birisiniz. Rəhmətli Elçi Bəy dövründə İranda böyük elçilik və ya səfirlik məqamında olmuşuz. Həm İran-Azərbaycan işlərinin son hansı duruma gəldiyini, bir də ikinci, yəni müstəqillikdən sonra ikinci Qarabağ savaşında sonra İran-Azərbaycan işlərində çox ciddi dəyişikliklər olub. Ən son Tehranda Azərbaycan səfirliyinə olan o terror saldırısını bilirik. Amma son günlərdə də Bakıda da tuhaf məsələlər baş verir. Bu nə qədər bu ilişkilərlə əlaqəlidir? İndi komplo teorilərə də girmək istəmirəm. Amma siyasətdə nöqtə deyil, virgüllə devam etmək lazımdır. Bunu da sizin kimi ustadlardan öyrəndiyimiz bir məsələdir. Bakıda silahlı saldırılar olub, neçə gün əvvəl Tarqovidə, bugün də oldu. Bir Azərbaycan vətəndaşı Almanyadan Türkiyəyə gəlib, Türkiyədən İrana və indi o vətəndaş yoxdur, ondan xəbərsizlik vardır. Bunları necə dəyərləndirməmiz lazım? Valla bu günümüzün ən həyəcanlı mövzularından birisidir. Çünki İran dediyimiz bir ölkə. Kuzey Azərbaycanın qonşusu olmaq bir yana qalsın. Orada Güney Azərbaycanda və İrandakı tüm bütün türkləri içinə alan bir dövlətdir. Və həm orada gedən proseslər, həm də iki dövlət arasındakı o ilişkilər, münasibətlər həmişə, hər zaman bizim diqqət mərkəzimizdə olmuşdur və bundan sonra da olacaq. Son ayların ən önəmli məsələlərdən elə 2-3 məsələsindən birisi. Nədir bu? İki dövlət arasında hələ görünməmiş bir gərginlik var. Nədən gərginlik var? Özəlliklə bu 2020, mən ona 3-cü Qarabağ savaşı deyirəm. 44 günlük o savaşdan sonraki geopolitik durumda, yəni geosiyasi bu ortamda dəyişiklikdən sonra İran tərəfinin həyəcanlanması, əvvəlki deyək 30 ildəki o durumundan fərqli olaraq ya da davranışından fərqli olaraq yeni bir davranış sərgiləməsi oldu. Çox əsəbidir. Bu vaxta qədər bu gəlişmələri özünün gələcəyi üçün bir təhlükə sayır. Bu da bilinən bir məsələdir və bunu hər kəs bilir. Azərbaycan Respublikasının müstəqil varlığı İran üçün bir təhdid hesab olmuş. Bunu bəlkə də bu İrandakı o irqçilər, o panfarsist dediyiniz o insanlar bəlkə də bu anlamda haqlıdırlar. Çünki Azərbaycan Respublikasının varlığı həqiqətən də Güney Azərbaycana və digər türklərə təsir edir, müsbət təsir edir. Onları gələcəkləri üçün o düşünməyə vadar edir. Özü bir örnək olur, nümunədir. Yəni, türklər, Azərbaycan türkləri də bir dövlət qura bilərlər. Öz əli, öz başı ola bilərlər. Bir imajını verir hər dəqiqə, hər saat, hər gün. Bu da İran tərəfi keçən 30 il ərzində 2020-dən öncə əlbəttə diqqət mərkəzindədir. Əlbəttə ki, müxtəlif o yönlərdə fəaliyyətləri var idi. Bugün baxın, Gürcüstanda
Tiflis'te neçe gündür mitingler olur ve Rusya yanlı o hakimiyete karşı bu protestler özünü gösterir. Nümayişler Ege'dir. Rustaveli Prospekti'nde son dönemin en çok sayılı mitingleri olur. Ve şüphesiz ki bu Kuzey Azerbaycan'da da bu dikkat merkezinde. Çünkü Gürcistan'da giden prosesler Azerbaycan'da etkileyir. Ümumiyyətlə bu bölgeni etkileyir. Bizim dostlardan birisi bir müqayisə eləmişdi. Azerbaycan Respublikasından İran Respublikası, özür istəyirəm, Gürcistan arasında bir müqayisə yazmışdı. Mən də Facebook'da o bəyəndiyim o müqayisəyə bir əlavə eləmişdi. Dedim ki, son 30 ildə Gürcistan'a həyan oldu Avropa ölkələri. Nə mənada həyan olmaq? Yəni, yardım etdi. Müxtəlif o grant proqramları ilə, müxtəlif deməli, o proqramlarla burada əslində qalanda bugün Gürcistan'ın sosial yapısında bir dəyişiklik oldu. Yeni modern bir, o üçüncü ya da orta sinif dediğimiz bir sinif ortaya çıktı. Ve bunlar da bugün küçededir. Bunlar da bugün Rusya'nın teziklerine karşı mübarize yaparlar. Ve orada bir harici casuslar şerti adıdır elbette ki. Hakkında bir kanun Rusya'nın o dayattığı bir kanuna etiraz etti. Bu Rusya kabul edip bunu. Bu ne demekti? Yani ülkeni Avrupa'dan, Gerb'den tecrid etmek, tam öz kontrolü altına salmaktı. Ve onlar bu yeni bir hadisedir. Azerbaycan Respublikası'nda neler oldu? Azerbaycan Respublikası'nda bizim hakimiyet dedi ki bize grant falan lazım değil. Biz özümüz varlı bir devletik, zengin bir devletik, neftimiz var, gazımız var, o var, bu var. Ve bütün programlar kaldırıldı. Evezinde 10 binlerle, bu ciddi bir rakamdı, 10 binlerle adamlar İran'a, Misir'e, Arap ülkelerine, Türkiye'ye dini təhsil almaq için gönderildi. Bir neçə gün bundan evvel Hacı Şahin'in, Allah rahmet eylesin, deyirlər çok müsbət adamıymış, benim onunla tanıştığım olmayıb, təəssüf eləyirəm ve görüşmək fikrimde var idi onun. Çünkü bizim bu İran'a bağlı din xadimlerinin fövqündə olan, milli şura sahib olan bir din adamıymış. Təəssüflər olsun ki, elə bir imkan olmadı, ben itirdim. Allah rahmet eylesin. Ama benim dikkat çekmek istediğim nedir? 10 binlerle adam onun yasında iştirak edildi. Kişi cenazesinde ciddi. Yani çok bunu cenazesinde belli iştirak edildiler. Ben de elə o dediğim Facebook o yazımda dedim ki bak budur fark. Gürcistan'daki bu qərb değerlerine sahip olan bu yeni bir nesildi. Bizde 30 ilde ne oldu? Özellikle İran'da yetti. Demeli İran devleti aldı Azerbaycan'dan o gençleri ve sonra onların beyni değişenden sonra dünya görüşünün değişenden sonra Azerbaycan Respublikası'na gönderdi. Arazın bu tarihine gönderdi. Evvelki yazılarında da yazıyor. Atsan atabilmezsen, satsan satabilmezsen. İndi bunları neyleyeceğiz? Bunu ben neye getiririm? İran'la Azerbaycan Respublikası arasındaki son 30 ildeki münasebetler disbalans, denge bozuntusu siyaseti sahibine olurlar. Yani Azerbaycan tarafı çalışırdı ki bu Qarabağ problemi olduğu için yani milli problemimiz olduğu için İran'ın bu faaliyetlerini göz ardı etsin. Ve çok da ehemmiyet vermez. Yani bir komşu devlet değil. Bu da bir bizim bir tarihimizdi.
Ve elbette ki bu onu silebilmelik lütuf da değil diye, ama bu bir gerçekliktir. Bundan bir diğer yola gitmek siyaseti uyguladı. Bu siyaset 20. yıldan sonra değişti. Artık Azerbaycan Respublikası daha serbest hissediyor hakimiyet ve İran'ın o tahribatlarına karşı cevap vermek iktidarında olduğunu dedi. Ne oldu? Bildiğimiz hadiseler oldu. Yani defalarla o hərbi təlim keçirdiler. Defalarla Sepahın ya da diğer dövlət orqanlarını, o generalları, siyaset adamları ya da imam cümleleri filan Azerbaycan Respublikası hakkında olmazın təhkirli ifadeler işte. Asarıq, kəsərik, belə eləyərik, elə eləyərik. Bu İran'ın həyəcanlandığını ve bu gedişattan çok narazı olduğunu gösterisi. Ve Azerbaycan hakimiyyeti de ona karşılık verdi. İran tarafı bu məlum bu elçilik hadisesinden Azerbaycan tarafına bir gözdağı vermek istedi. Neler oldu onun bence müzakirə olunub dəfələrlə ve İran tarafı bir dövlət səviyyəsində bir cinayet işte. Bunun adı cinayetti, terör cinayeti. Bunun başka izahı yoktur. Ve Azerbaycan Respublikası da bugün Tehran'daki o səfirliyini təxliyə etdi. Ve elbette ki orada bir güvenlik sistemi kurulacak. Elbette ki bu istintakın neticesini gözlüyor Azerbaycan Respublikası. Ve üzür istemesini gösterir. Ama İran tarafı tabii ki büyük ihtimalle bunu eylemeyecek. Ve böyle bir gergin bir dövre şahitliği eləyir. Bakın İran'ın özünde de çok önemli hadiseler başlıyor. Tek son sentyabrdan da sentyabr ayından bu yana neçinci ay olur? Altıncı mı ay? Altıncı ayın içinde. O altıncı ay. Etirazlarda, protestlerde, elbette indi səngiyib, evvelki heyecan yoktu. Ama o iz qoydu. O çok büyük bir iz qoydu ve o dengeler değiştiğinde mütləq yeniden özünü gösterecek. Azerbaycan Respublikası da bu proseslere bir qonşuluq münasibəti gereği müdaxilə etmedi. Yani o sizin daxili işinizdir dedi. Ve özel bir müdaxilə diyor. Ama bu cür hadiselerden sonra elbette ki bu endazeni açtı ve İran tarafı Azerbaycan Respublikasını evvel de diline getirmediği o düşmənliyi bugün açıq açığına diline getirir. Yani bundan sonra artık belə deyək, bu biz dəfələrlə bunu demiştik, bir daha deyək, Azerbaycan Respublikası ile İran İslam Respublikası ya da İran İslam Cumhuriyeti arasındaki münasibetler hatta o beyanatlardan asılı değil. Hatta o liderlerin ya vilayet fəqih ya cumhurbaşkanı ya bizde cumhurbaşkanı o şəxsi keyfiyyətlerinden ve davranışlarından asılı değil. Bu gerginlik az ve çok derecede həmişe kalacak. Onu biz göz ardı eləyə bilmərik. Biz bu gerginliklerle yaşamak zorunda kalacağız. O zaman bu gerginlik aradan kalkar ki, Güney Azerbaycan'daki bizim soydaşlarımız, İran'daki bizim soydaşlarımızın statusunda, yani məzlum statusu değişmiş olur. Ya da bu Azerbaycan'da bir İslamçı, İrançı bir rejim olur. Onda münasibətlerin çok istiləşdiyinin filanının şahidi olabilir. Bu da mümkün olan bir şey değil. Bugün yani onu görmürük. Əlamətləri belə yoxdur. Ve her iki tərəf öz mövqeyindən geri çekilmiş. Bu da İran'ın haksız bir mövqeydi, ədalətsiz bir mövqeydi. Tək Azərbaycan Respublikasının vətəndaşı olduğuma göre demirəm. Ama bir ölkənin
seferiğini basmak bu devlet enanesinin olmadığı bir şey. Ve bu beynəlxalq münasibətlər sistemini ayaq altı etmək demək. Bir de bu çok önemli bir fikir var, düsturdur hatta. Deyir, devlet kuruculuğu milli yaradıcılığın zirvesidir. Millet neye qadirdirsə, devleti de elə ona temeli o uygun keyfiyyətlərə malik olur. Yani qurucu eləmi. Hocam, bağışlayın, bu önemli mövzuya geçirsiniz, ama Gürcistan'daki olaylara değindiniz, aklıma bir sual geldi. Bir neçə video Gürcistan'da gördüm ve benim dikkatimi çekti. Önceki etirazların əksinə, indi sizin de bildiğim kadar, siz de əslən Borçalıdansınız ve eyni zamanda o Gürcistan'daki gedişatda yaxınını takip edirsiniz. Ama bu dəfə Gürcistan'daki bu etirazlarda, Gürcistan'daki yaşayan Türkler, Azerbaycan Türkleri daha çok sanki etirazlarda iştirak ediblər. Mən doğru mu gördüm? Bəzi videolarda da burada gördüm. Hatta Azerbaycan Türkçəsində, yani o Tiflis'də o məşhur doğru. Meydan var, adını doğru. Unuttum. Orada Mustafa söhbətlər bəl-bəl. Orada Azadlıq meydandı. Azadlıq meydan. Prospektində Azadlıq meydanı. Bəl-bəl. Orada Azerbaycanlı təmsilcilər də, yəni Gürcistan'daki Azerbaycan Türkleri orada söhbət edilir. Önceki durumlarda hər halda Borçalı'daki Türkler daha çox olaylara qarışmazdılar kimin, amma bu dəfə direkt olayların içindədirlər. Yəni gördüğüm məsələ doğru mudur? Yəni bunu necə yorumlamaq lazımdır? Və bunu da istəyirəm qiyaslayam o İrandakı son etirazlar ki baş verdi. Əlbəttə İrandakı etirazların Gürcistan'daki etirazlarını qiyaslamaq istəmirəm. Sadəcə o etirazlarda hər iki tərəfdəki Azərbaycan türklərinin etirazlara iştirakı nə dərəcədədir və necə analiz etməmiz lazım? Həm Gürcistan'da, həm İranda. Bizim soydaşlarımız orada say baxımından azlıqdadır. Öz yerində. Və bu müstəqillikdən bu yana, yəni 91-ci ildən hocam, sayını da üz istəyirəm. Mən Gürcistan qaynaqlarına baxdım, haradaysa 250 min, 300 min göstərir. Bəzi borçalı dostlarla danışıram, onlar da 900, 1 milyon deyir. Amma geçen de bir yazını gördüm, orada da 600-650 min yazmıştı. Gürcistan'ın nüfusu haradaysa 3 milyon yarım, 4 milyon civarında. Yo, biraz çoktu, biraz çoktu. Bakın, bu... İran'daki durumdan bizim haberimiz var. Evet. Orada etnik esasda keçirilmiş. Ve orada verilen rəqəmlər de təxmini rəqəmlər. 1956-cı ildə ilk dəfə ümumi sərşomari dedikleri, evet. Deməli, bu bəli, sayım, hətta o zaman belə vəd etdiklərinə baxmayaraq vermədi. Və bugünə qədər müxtəlif rəqəmlər var. 16%'dan 45-50%'a kadar yükselen bir rəqəm. Bu İran tərəfinin bu siyaseti anlaşılır. Çünkü niye açmırlar, niye demirlər? O zaman onların siyaseti suya düşmüş olur. Yani bu kadar büyük nüfusa sahip olan bir milleti sen necə olur dilinden, diğer o hüquqlarından İnsan haklarından. Bəli, her cür haklardan məhrum edirsən. Ama Gürcistan biraz farklıdır. Bizim bu dostlarla söhbətdə də, ben de elbette şahid olmuşam. İlk mesele değil bu. Daha doğrusu belə deyək ki, həmişə bizim müzakirələrimizdə önə çıxan məsələlərdən birisidir. Gürcistan'da bizim nə qədər soydaşımız var? Biri var rəsmi rəqəmlər. Mən rəsmi rəqəmlərə inanırım. Ne mənada inanıram? Karşı taraf müzakirə mübahisə etdiyimiz taraf deyəndə ki 600 min ya da 1 milyon filan evvelen heç zaman 1 milyona çatmadı. 700-800 min idi. Ən belə pik olduğu dövrdə. İndi 91'dan bu yana xüsusən köç prosesi arttı. Yüksəldi, sürətləndi. Ama bir bu arada bir məsələni də deyim. Baxın, millət dövlət
kuruculuğu deyilen bir nezariye var. The Nation State Building deyilen. Hı. 91'den bu yana evvel ne kadar o müttefik respublika dediğimiz o kurumlar olmasına bakmayarak herhalde biz bir devletin terkibindeyiz. Onun da adı Sovyet Sosyalist Respublikalar İttifakı'ydı. Şer İmperiyası'dır filan da bu başka bir mesele. Ama vahit bir devletiydi, vahit serhatları vardı, pulu var idi, ordusu var idi, neyi var idi, neyi var idi. Ve 91'den sonra artık milli devletler ayağa açmaya, ilerlemeye başladı. Ve her ikisinde ve diğer devletlerde olduğu gibi bir milletleşme ve devletleşme süreci başladı. O zaman bu bizden oradan bura o köç biraz daha arttı. Ve bu tabii bir prosesti. Elbette ki bizim Borçalı cemaatinin orada problemleri var. Onlarla problemi var. Torpak meselesi var. Adların değiştirilmesi meselesi var. Eyni mesele de o Güney Azerbaycan'da olan meseledir. Yani kendin adını değiştirir. Niye değiştirirsen sen? Bu bir problem yaratır. Mektepte problemlerimiz var. Kültür meselelerinde, inzibati organlarında iştirak meselesi var. Diye ki bir gazanın, bile diye ki rayon dediğimiz, ona mahal mı diye, rayon mu diye, Galcar dövründe bilirsiniz mi onun neydi? Ben bu yakınlarda okudum. Bölgede bölük. Bildiğiniz o bölük. Şehristan'ın yerine bölük istifade edildiler Gazar dövründe. Ha bir bölükte ahalinin %70'i %80'i Kürt'tü. Öyle mi? Niye oranın eğer demokratik bir hakimiyet ise o valisi Türk olmasın? Niye onun muavidi mütlak olmalıydı? Evet. Bu çok normal bir iş. Yani Borçalı'da Gürcistan'dan ayrılmak harekatını körüşleme istedi Moskva bir zamanlar. 90'ıncı yıllarda. Yani Tiflis'e tezik göstermek için hemşe orada bir separatçı bir harekat yaratmaya çalıştı. Nece ki Qarabağ'da bunu eledi ve ona nail oldu. Bugün bile iki halk, iki devlet arasında en büyük problemdi ve bütün bölgeni bir çıkmaza sokan bir problem. Ona nail olabilmedi. Ama bizim o soydaşlarımızın hoş niyetini de gereği resmi Tiflis nezere alsın. Heh, gelirim sizin sualınıza. O zaman 90'ıncı yıllarda ümmetle götüren de Sovyetler Birliği'nin dağılmasına diğer halklarla mukayesede biz o kadar da hazır değildik. Ne manada? Elbette ki bizim Azerbaycan'ın ve diğer Türk Cumhuriyetlerinde rolü vardı. Baltik ülkelerinde daha aktiviydiler. Diyelim ki diğer ülkeler Gürcistan'da, Ermenistan'da filan da daha aktiviydiler. Ama bu Türk Cumhuriyetlerinde merkezden kaçma güçleri artı olduğundan o birisi cumhuriyetleriniz. Hem işte burada baskı rejimi daha güçlü oldu. Yani bakın üzde olan bir mesele ne diyeyim? Mesela Gürcülerin adı değişilmedi. Öyle mi? Gürcülerin elifbası değiştirilmedi. Ya da Ermenilerin de tam tersine. Gürcülerle Ermeniler say bakımından ele Azerbaycan Respublikası'nın ahalisinden azdılar. İkisi bir yerde. Ama Moskva'dan o ayrımlar, o merkezi bütçeden verilen paralar daha çok uydu neyinki Azerbaycan. Azerbaycan'da o kadar bir dözülmez bir rejim var ki bu yeni ortama gelişen yani perestroika döneminin yarattığı yerin ortama tam hazır olmadı. Biraz geç kaldı. Teşebbüsü biz elden verdik. Teşebbüs Ermenilerde oldu. Ve Ermeniler de bizim üstümüze geldiler. Sonraki meseleleri de biz biliriz. Bir soru soracağım.
Çok özellikli. Buz ki Ermenilerle Kürtçüler biraz daha özelliydi. Yani Moskova'nın əzizləmələriymiş. Azerbaycanlılar daha çoxdur. Bunda da fikirlerim din faktörü falan ister istemez. Onda rolu var. Elbette. Bəli, rolu olubdu. O zaman niye yani Moskova'nın əzizləri daha qiymətliləri olmalarına rağmen onlarda bu hərəkat, ayrılma hərəkatı, müstəqil olma hərəkatı veya təşəbbüsü bizden daha güçlü olur. Ha. Bakın biri var, millet tam taqətdən salınsın, ayağa dura bilməsin. Yəni milli kimliyi bərbat şəkilə salınsın, özünü dərk eləyə bilməsin. Bu nə qədər yaxın da olsa, bu özünə gəlməsi üçün zamana ehtiyac var. Bu Gürcü ve Ermeni ünsürü bu bölgede Çar Rusyası ve Sovyet dövründe bir sevilen kul idiler. Bakın iki cür kulu olur. Biri nifrete layık olan her işte, yani kul biraz da ben abartılı ya da simbolik olarak diyeyim, yani tabi olan, onların da elbette ki İstiklal meselesi, onların meseleleri filan, narazılıkları filanları var. Normal millet müstəqillik istiyor. Özünü dərk eləmiş millet müstəqil dövlət qurmaq istər. Dünyanın her yanında her zaman belə olur. İranda da belədi, Turanda da belədi, diğer yerlerde de belədi. Elə mi? Ha. Ve gəlirəm indi konkret sualın cevabına. Azerbaycan tarafı, yani bizim oradaki soydaşlarımız bir şaşkın vəziyyətdə düşür. Gürcü o milli ruhu çox belə qabarır bizimkilərin üstünə gəl. Və yeni bir ortamda hələ bu doğru dürüst o müqaviməti təşkil edə bilmir. Bu Qarabağ kimi şükür böyük problemlərlə də üzləşmədik. Amma köç biraz da artdı. İndi üstündən 30 il keçib. Baxın, Gürcü cəmiyyətində yeni bir ya da Gürcü demografik ya sosial strukturunda yeni bir hadisə, fenomen yaranır. Qərb dəyərlərinə sahib olan, İngiliscə bülbül kimi ötən, danışan, mənim getdiyim konferanslarda görmüşəm. Yəni bax, bu Gürcü Gürcüstanı təmsil edən onlarla gənc var. Hamısı müasir dildə danışabilir. Tək məsələ ingiliscəsi deyil. Yəni o terminlər, o dəyərlərlə filanın bağlı. Və Azərbaycan o icması da, oradakı bizim o soydaşlarımız da indi keçən 30 il ərzində ayağa dura bildi. Və gənc bir nəsil yetişib. Xalqının, millətinin orada maraqlarını müdafiə eləyir. Sivil toplum örgütləri qura bilir. Avropaya çıxa bilir. Əlbəttə arzu elədiyimiz şəkildə deyil. Əgər Azərbaycan Respublikası gərəkən o dəstək versəydi, əlbəttə ki, oradakı bizim milli hərəkat indiki səviyyədən çox yüksək səviyyədə olardı. Baxın, Kerim Bey, sizin söylədiyiniz o gənc liderlər deyək ki, bax, Gürcüstan İranla müqayisəyə gəlməz. İranda baskı rejimi də deməyək. Adam yiyən bir rejim var. Yəni, orta əsrlərə xas olan bir rejim. Tək bunun din tərəfi deyil. Onun, biraz əvvəl dedim, hər millət layiq olduğu dövləti qurur. Yəni, Fars bir millət olaraq nəyə layiqsa elə onu qurur. Bu, yəni, onun xisləti. Bundan artıq nə edə bilmirəm. Amma Gürcüstanda nisbi azadlıq var. Nisbi azadlıq olduğunda da bu cür liderlər yetişir. Bu cür yeni nəsil yetişir. Ona görə Məsih xan, sizin sorduğunuz Sovet dövründə 70 il ərzində bir tərəfini dedik. Yəni baskı rejimi burada çox güclü. Eyni baskını biz ermənilərə münasibətdə görmürük. Gürcülərə münasibətdə görmürük. Gürcülər və ermənilər
Rusya'nın, Moskva'nın bakışına göre gedesi yeri olmayan milletlerdi. Yani kaçası yeri olmayan milletler. Hara gidecekler deyirdiler. Ama benim yadıma geldi bir defa Şerşinasılı İnstitüsü'nde ben orada okuyan da bir hanım. Ben bunu bir neçe defa danışmışım televizyonda da. Bir gün dedi ki siz Azerbaycan hara gideceksiniz ki? Bu kadar size Sovyet rejimi yani medeniyet getirdiği çadranı başınızdan çıkarttığı filandı. Siz buna göre minnettar olmalısınız. Özü bir şovinist ruhlu bir hanımı. Ben dedim ki bunun farkı yoktu. Ne kadar sizin dediğiniz kimi bize yaşlılığınız geçmiş olsa bile her bir millet müstakil olmağa özünün bir doğal bir hakkı sayar. Bunun başka yolu yok ki. Ve Ermeniler de, Gürcüler de o cümleden. Bakın, hususen Gürcülerde bir mesele de var. Bu Kerim Bey'in söylediği, din bakımından. Ortodoks kilisesi de herkesi. Ama Sovyet dövründe Moskova'ya tabiydiler. Müstakil devlet, milli devlet yaranan kimi ayırdılar kiliseler. O Gürcü mentalitesi, bu uygun tarafları da var. Bir de 16-17. Esirden bu yana Gürcülerde bir Rusya'ya meyil var. Hristiyanlık üzerinde. Meşhur bir mesele de Ermenilerin bir İsrail Ori ile 1600'lerin sonunda sonra gelir Piotr'la görüşür. O Avrupa'daki o monarklarla görüşür ve deyir ki biz bu Müslüman dünyasında boğuluruk, bize yardım edin. Bu tarih diye. Ve Gürcüler de onun kimi. Ama bu bu meselen dediğim keçek bir başka bir mesele. Gürcüler ve Ermenilerin bizim komşumuzda yer alması ve onların siyasi bakımından daha aktif olması, milli şuur bakımından, milli kimlik meselelerinde Kuzey Azerbaycan'a müsbet təsir edir. Bunu bizim o böyüklerimiz, fikir böyüklerimiz de etiraf eder. Hocam, hatta dövləti 1918'de üç dəfə Tiflis'də qurudu da sonuç itibari. Bəli, o üzərində. O bir inzibati mərkəz idi. Zaqafqasiyanın ya da Cənubi Qafqazın məcbur idi orada bulunsun. Məsələn, Üzeyir bəy deyir ki, mən deyir, Qori Məlimlər Seminariyasında okuyanda, Qori de Tiflis'in yanında bir balaca bir şəhər idi. Orada deyir, gördüm ki, bu Gürcülər öz musiqisiylə, özlərinin musiqilərinlə nə gözəl maraqlanırlar, onu inkişaf elətdirmək istəyirlər filan. Bu deyir, mənə deyir, çox böyük bir təsir elədi. Ya da Əli Bey Hüseynzadə, yenə də Gürcülərlə bağlı, o deyir ki, Moskvada oxuyan zaman gördüm ki, Gürcülər çox milliyyətçidir. Yəni, öz varlıqları üçün bu Ruslarla mübahisə edirlər. Tələbə deyən, tələbəlik həyatından da danışır. O da deyir, mənə çox təsir etdi. Bu iki aktiv siyasi baxımdan, aktiv millətin olması bəlkə də əlbəttə ki, o başqa bir məsələdir. Ermənilərin, erməni üsürünün bir də bu Türklüğe karşı beslenmesi ve maşa kimi istifade olması. Ki bugün de biz onun eziyetini çekirik. Bugün de Güney Kafkaz'da sülhün yaranması, üç esas millet arasında sülhün olması burada bir çeklenen bir bölge olabilir. Siz de olumsunuz. Burası çok güzel bir bölge. Ben bunu Gürcülere de deyirim, Ermenilere de zamanında bu konferanslarda filanlarda deyirdim ki yeter ki bir 30-40 illik burada bir sülh olsun, eminamanlı olsun, sülh olsun, barış olsun. Bura güzelleşecek. Ve Azerbaycan'ın kaynaklarından sizler de istifade edebilirsiniz. Necə ki Gürcistan istifade edir. 100 milyonlarla gelir götürür bu Bakı Ceyhan'ına, sonra Bakı, Frisi, Erzurum neft ve gaz kemerlerinden. Gürcistan əslində bizim üçün həm də bir pəncərədir. Avropaya bir pəncərədir.
Yani oradan okyana çıkış yolumuz var. Ermeni de başka bir ünsürdü elbette ki. Ermeni ünsürü bizim bir baş belamızdı. Niye baş belamızdı? Çünkü Rusya'nın beslemesidir. Evet. Ve hemişe onu bize karşı istifade edeyim. Çok uzağa gittik. Çok teşekkür ederim. Sohbetten... Çünkü ikinci bölümde de devletçilik meselesini danışacağımız için bazı müqayiselerin verilmesi, yani o karşılaştırma çok bence yaxşı dərkimizin olmasında çok önemli. Evet. Özellikle hocamın o cümlesi ki, düzgün bir millet. İstiklal ister, özünü dərk eləmiş bir millet. Elbette. Müstəqil, bu yani kızınla yazılacak. Yani bir millet ise devlet kurmak ister. Yani bu çok önemli bir meseleydi. Bence ve çok, Mesih Hanım, burada tamam. Bir sual yaranır. Ele keçek mövzu, Kerim Bey, millet neyine lazım? Hocam, eğer icazı bulsanız, Efir Odası deyir ki, birinci bölümün vaxtı bitmiştir. Bir kısa tamam, ara verer, sonra ikinci bölümə geçer, icazı bulsanız. Olur. Oldu. Çok teşekkür ederim Sayın Nesip Hocamla ve Mesih Hocamdan. Hemşe sizi əzləyicilerden. Əzləyicilerden bir kısa ara veririk. Neçə dəqiqəlik ikinci bölümdə yine məsələ dövlətsizlik məsələsidir. Mövzusuna siz əzləyin xidmətindəyik. Sağ olun.